2020-ci ilin, əziz dostlar, belə bir BMW G20 çıxır auksyona, maşın 330 aydır, 2 motordur. 14 bin maşın yürüyüşü var, 57 min dirhəm start qiymətli maşın çıxır auksyona. Bir dənə maşının fara şüşəsi qırılıbdır. Bir də krılosunda belə bir zədəsi var. Təkərin baş hissəsi qeyibdir, içəri giribdir. Yəni orada indi hansısa qollardan biri zədələnibdir. Sağında maşın deyil, zədəsi yoxdur. Çox gözəldir, əziz dostlar, maşının arxasında zədəsiz və solundan maşının gördüyünüz kimi heç bir zədəsi yoxdur. Bir dənə belə bir cızıq var. Bunlar polirovka ilə gedəcək. Açarsız daxil olma, korner bir dənə sensoru var. 360 dərəcə kamera mövcuddur maşında. Qırmızı salon, roll diz airbag açılıbdır, sol jalüz airbag və sağ jalüz airbag açılıbdır maşında. Head-up display, LED pribor, monitor, əziz dostlar. Çox gözəl və səliqəli maşının interyeri var. Kim istəsə VIN-inə baxıb ətraflı məlumat ala bilər. 1K 2024-dür. Zənglərinizi gözləyirik. Çox gözəl bir qiymətə, əziz dostlar, bu maşını əldə edə bilərik.